Xurmeyle dombədir, yaman Bəli, quyruq yağı. quyruq yağı. Quyruq yağını çəkçərdilər, əslində Yəni xurma da, çəkdə bəli, çəkirlər. Sonra xurma da əslində ondan qaçsınlar, qaçsınlar. hər gecə qoysunlar o nahiyəçə əziyyəti O yer ki vardı, ağrıyı, ağrısı vardı, ora qoysunlar. sürtməlidirlər. Ya da bir tane ayrı tərkibçi, qəbləndə aşağı demiş o bərnamədə, iki tane xurma, bir tane yumurta sarısı, bir oş noxud unu, arda Bəli. noxud ya noxud unu ve Kişmiş. bir oruçta çişmiş. Bunları bu hem Mix qatsınlar, miks eləsinlər. Miks eləyəndən sonra kalbas ve rahat için salsınlar o yer ki Mitkalın əziyyət var. üstün. Orada ki əziyyətler vardı. Üstüne salsınlar sonra üstünü bağlasınlar. Hala bir naylonla. İşte geceleri burada da səhər çağda açsınlar. Bu iki tərkibdən birini əncam versinler. Ağrılarını alar ve zemin bu ağrılarını da alır. O nahiyyəni təqviyyət eləyir. Və Gücləndirir o. gücləndirər və gücləndirmək nəinki əzvləri təqviyyət eləyir. Bəlkə nahiyə təqviyyət eləyir, bu cür təqviyyət eləyir ki, məvad izahat gəlib ora, izafə məvad gəlib ora tökülməz ki, bunun dubarə bu müşür qabağa gəlsin. Yaransın. Və eləyə bilərlər bu işdən istifadə eləsin. Amma hətmən bir əvvəldə bərrəs eləsin. Qahən damarın, əsab damarı bir dəlailə görə təhdid şər Təzik olur. olur. Əlbəttə, o cür ki, bunların nəhvi etdiyi məqlarında mən bəyit bilirəm ayrı müşkillər olar. Müşkillər çox da bazı işlərdə tuşqarıdır. Ağır iş Ağır sayılır. işdir. Bunlar bir zat ki, xop, ləxər, əl qolları ilə çox işlirlər. Və eləyə belə bu dərmandan inşallah Doktor, rəf belə olar. bir insanlar ki, belə ağır işləri olur, hər halda zəhmətli işlər. Həqiqətən də bu insanlar, zəhmətkeş insanlar olurlar, çox çalışırlar uzun müddət. Bunların o elə bilirəm əzülələri daha güclü olsa, onun üçün də idman yaxşıdır bunlar üçün, elədir ya yox? Bəli, bəli. Bunlar da vərziş eləmək çox mühümdür, idman eləmək çox mühümdür. Hər nə qədər əzülə qəbi olsa, bunlar ki istifadə edirlər bədənlərindən, bəcay bu ki məfsələ güc düşər, sümüklərə ağırlıq düşər, düşər əzülənin üstündə və əzülə onu hissə, əzülə də getdiqsən da vərzidir olar da, daha yaxşı işlər. Və zimli bu ki, Vaxtı ki o mühit təqviyyət oldu, bədənin zaid maddələri gedib yığışanmaz ora. Bizim bədənimizdə hər qismət, hər dəlili zəif olsa, bədənin zaid məvad daha tez gedər ora yığışar. Və bu idman eləmək icazə vermək, qoymaz Bəli. Bu işi ittifaqdır. Sonra bir xanım zəng eləmişdi Təbrizdən. Əgər mümkünsə onun da sualına Bəli, cavab iki dənə verin. Suallar vardı. Bəli, birinci ki, xanım ki 75-80 yaşındadır, tənki nəfəs oxub, tənki nəfəs oxub, cəhriyə ilə qəlbi bərrəsi ola. Ayə riyəsində müşkül var ya qəlbində. Və əgər bütün bulan bərrəsi ola, mən ayrı dava demirəm, fəqət əgər şiş də var. Mütəxəssis görməlidir Bəli, yaxına, həttəm, müayinə eləməlidir. Mütəxəssis qəlb, riyə hətmən cəhri görə bilərlər. Əgər bədənlərində şiş də olur. Məmulən bu cür əfrad şişinə həmrah olar. Yəni bədənlərində şiş olar, yağışlanda, çox olsa üzlərində, gözlərinin altında. Əgər bu cür olsa, dəvə sütü ya keçi sütü bilələrinə yaxud faydalı olar. Nəinki ha, bir şəzən Amma dazı həkimə istifadə müraciət eləsinlər. Bəli, o onun yerində, kənarında onun da bəli, bu məsələni. Bunu istifadə eləsinlər. Çünki eləyə bilər, o şişləri alar, yaxud olar bədəni. Dəmə orada o suallaşı başlanan altında buna bir sadə tərkib xətmi ilə sirkədir. Bir livan sirkə, bir gəzə qaşıq ilə iki gəzə qaşıq xətmi tövsündə bir livan sirkiyə bu 24 ilə 48 saat qalsın, sonra bunu saf eləsinlər, yani hamama gedəndə vırsınlar başlanan tərkibdə 10 dəqiqə sonra yusunlar başlarının. Bu eləyə bilər. Həm kəpəyi götürür, həm də qaşınmanı aradan aparır. Aradan aparır.